7 bitlə kodlaşan əlifba ən azı neçə simvoldan ibarət ola bilər? Biz 7 bitlə kodlaşan əlifbanın ən çoxu neçə simvoldan ibarət olduğunu tapmaq üçün iki üstü end üsturundan istifadə edirik. Onda 7 bitlə kodlaşan əlifbada maksimum neçə dənə simvol ola bilər? 128 dənə. Amma bu ən azı deyil, bu ən çoxudur. Yəni bizdən soruşulan cavab bu deyil. Bizdən soruşulan cavab ən azıdır. Yəni 7 bitlə kodlaşan əlifba ən azı neçə simvoldan ibarət ola bilər? Ən azı tapmaq üçün biz verilən bit sayını bir dənə azaldıram. Yəni mən 6 bitlə düşünürəm ki, 6 bitlə kodlaşan əlifbada simvolların maksimal sayı, yəni ən çoxu neçə simvoldan ibarət ola bilər? Onda 6 bitlə kodlaşan əlifbada ən çoxu 64 simvol ola bilər. 6 bitlə kodlaşan əlifbada. Amma 7 bitlə kodlaşa bilən əlifbanın ən azı neçə simvol olduğunu soruşursa, bunun üzərinə bir əlavə etməliyəm. Yəni 65 simvoldan ibarət ola bilər. 65 simvolu əlifbada həqiqətən tapsam ki, bir simvol yaddaşda nə qədər yer tutur? Bunu ikinin qüvvətlərinin aralığı şəklində göstərsəm, 206-dan 207 arasında düşür və taparam ki, bir simvol 7 bitdir. Deməli, 7 bitlə kodlaşan əlifbada ən azı 65 dənə simvol ola bilər. Ən çox isə 128-dir. Ən azını soruşur, cavab olacaq 65.